Mənim evimdən qızıllı pulumu oğrayıblar. Gəldim Bərdə rayon Dolu Şöbəsinə, məni rəis qəbul eləmədi, Şahid müəllim qəbul elədi. Şahid müəllim də üstümə çığırdı. Mənə deyirlər ki, sənin səfəsi bir şey yox. Kanalımıza müraciət edən Bərdə rayon sakini Tofiq Ramazanov bildirir ki, 13 yanvar 2022-ci il tarixdə onun evindən qızıl zinət əşyalarını və pulunu oğurlayıblar. O bununla bağlı rayon polis idarəsinə müraciət etdikdə isə onunla xoş rəftar edilməyib və köməklik göstərilməyib. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısına və Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək onun işinə baxılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidir. 2022-ci il, ayın 13-cü günü mənim evimdən qızıl pulumu oğurlayıblar. Gəldim Bərdə rayon Dolu Şöbəsinə, məni rəis qəbul eləmədi, Şahid müəllim qəbul elədi. Şahid müəllim də üstümə çığırdı, mən də gəldim 102-yə və Daxili İşlər Nazirinə teleqrama vurdum. Cənab Vilayət Eyvazovdan xahiş edirəm ki, bu işə baxılması üçün mənə kömək eləsin. Və hörmətli cənab prezident İlham Əliyev cənablarından xahiş edirəm ki, mənim bu işimdə mənə kömək eləsin, göstəriş versin. Bərdə rayon polis şöbəsinə gedirəm. Mənə deyirlər ki, o pul, qızıl hamısı əriyib, pulu təkslənib çıxıb gedib, sənin səhvəsi bir şey yox. Mən də qalmışam haqqıyla. Hər şikayət gedirəm, gəlirəm, mənə elə bilirəm. Mənə deyirlər ki, get dinən bostan alığı eləyin. O bostan alığı ilə oğrunun nədəxli? Sırra təhləyib, təbii. Xahiş edirəm cənab Vilayət Eyvazovdan və Azərbaycanın prezidenti İlham Əliyev cənablarından. Bərdə rayon polis şöbəsinə tapşırıq versin, mənim bu işimlə məşğul olsun. Bilmirəm ki, polis şöbəsi oğruya kömək edir yoxsa mənə. Sizdən xahiş edirəm, artıq bələdədə. Gedirəm, mənə ələ salırlar. Mənə kömək eləmirlər. Cinayətkar ortada gəlir, amma gedirəm bir nəticə yoxdur. Mənə deyirlər ki, o əriyib gedir və orada bir şey yoxdur. Bilmirəm, mənim kimi şikayət edeyim. Ancaq ümidim sizədir, cənab prezident.